Bu cədvəlin neçə hissəsinin şəhrai ilə rəngləndiyini tapaq. İlk olaraq cədvəlin neçə vərarbər hissəyə bölündüyünü müəyyənləşdirək. 1 2 3 4 5 1 2 3. Ümumi 15 hissə var. Saya bilərik 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15. Burada 15 bərabər hissə var. Bu bərabər hissələrdən neçəsi çəhrayı rənglə rənglənmişdir? 1 2 3 4 5 6. 15-də 6 hissə rənglənib. Bunu bir qədər sadələşdirərək 15-də 6 kəsrini fərqli formada ifadə edə bilərik. Gəlin bunu yenidən çəkək, yəni 6 düzbucaqlı rəngli olacaq, lakin onu fərqli formada ifadə edəcəyik. Burada bir cədvəl çəkək, düzbucaqlının mümkün qədər sürətli rəngləyək: 1 düzbucaqlı, 2 düzbucaqlı, 3 düzbucaqlı, 4 düzbucaqlı, 5 düzbucaqlı və 6 rəngli düzbucaqlı. Gördüyünüz kimi, burada da 15 bərabər düzbucaqlının 6-sı rənglidir. Bu 15də 6 deməkdir. Bunlar eyni kəsri ifadə edir. Bunu necə sadələşdirə bilərik? Riyazi olaraq hesablayaq. Həm 6, həm də 15 3-ə bölünür. Ən böyük ortaq bölən 3-dür. Surət və məxrəci 3-ə bölsək nə baş verər? Surət və məxrəcdə eyni əməlləri tətbiq edilsə, kəsrin qiyməti dəyişmir. Gəlin həm surəti, həm də məxrəci 3-ə bölək. Nə alınacaq? 5/2. Bunu buradakı diaqramda necə ifadə edə bilərik? 6 rənglənmiş hissə var idi. Onu 3-ə böldükdə 2 rənglənmiş hissə alınır. Bunların hər biri 3-dən ibarət qruplara bölə bilərik. Bu 3 hissədən ibarət bir qruptur. 3 hissədən ibarət bir qrup. Bu 1-ci qruptur. 3 hissədən ibarət başqa bir qrup. 3 hissədən ibarət 2 qrup, 3 hissədən ibarət 2 qrup, bunu bir-bərad yaxşı rəngləyək. 3 hissədən, hissədən ibarət 2 ədəd qrup var. Onları belə birləşdirə bilərik. Gördüyünüz kimi bunlar 6 rəngləmiş hissəyə bərabərdir. Bütün bu cədvəldə neçə ədəd bərabər hissə var? Burada 5 bərabər hissə var. Bu 3 hissədən ibarət bir qrupdur. Bu 3-dən ibarət başqa bir qrupdur. Bu isə 3-dən ibarət sonuncu qrupdur. Gördüyünüz kimi ilkin cədvəldəki qədər rəngli hissə var. 5 bərabər hissənin 2-si rənglənmişdir. Deməli, 2/5 və 6/15 bərabər kəsrlərdir. Bu cədvəlin neçə hissəsinin rəngləndiyini sadələşdirilmiş formada 2/5 kəsri ilə ifadə edə bilərik.